Vaxtınız xeyir. Realın Avropa Bürosu xəbər verir. Belçika'da məhkəmələrdən biri hökumətdən 30 gün ərzində bütün koronavirus ilə bağlı ölkədə tətbiq edilən sərt qaydaları sona çatdırmağı tələb edir. Məhkəmənin qərarına əsasən Belçika hökuməti 30 gün ərzində koronavirus tədbirlərini, məsələn, komendant saatını, restoranların bağlı qalmasını və insanların toplaşma məhdudiyyətləri də daxil olmaqla bütün tədbirləri ləğv etməli və yaxşı bir hüquqi əsas təqdim etməlidir. Brüsseldəki məhkəmənin qərarına əsasən bununla bağlı əgər hökumət heç bir şey etməzsə, o zaman gündəlik 5000 avro cərimə ödəyəcək. Hökumətə qarşı iddia Belçika İnsan Hüquqları Birliyi tərəfindən qaldırılıb. Belçika Nazirlər Kabineti isə hökmü araşdıracağını açıqladı. Belçika dövləti də bu qərarla bağlı məhkəməyə müraciət edə bilər. Bununla bağlı da açıqlama gəldi artıq. Fransa isə əksinə karantin rejimini sərtləşdirir. Belə ki, Fransada məktəbləri ən az 3 həftəlik bağlayırlar və bütün bölgələrə sərt karantin qaydaları şamil olunacaq. Ölkənin 19 bölgəsində tətbiq edilən sərt karantin qaydaları artıq bütün bölgələrə şamil olunacaq. Bunu isə öz açıqlamasında ölkə prezidenti Emmanuel Macron televiziya vasitəsilə xalqa bildirdi və onun sözlərinə görə indidən bu qaydaları etməzsək, yeni karantin qaydaları tətbiq etməzsək, o zaman vəziyyət daha da pisləşə bilər. Bu məhdudiyyətlərə ölkə daxilində hərəkət azadlığı da şamil edilir. Belə ki, fransızlar artıq evlərindən sadəcə 10 kilometr məsafədə uzaqlaşa biləcəklər. Və komendant saatı da qüvvədə qalır. Fransada komendant saatinin vaxtı axşam saat 19-dan səhər saat 6 arasındadır və bu hələ qüvvədə qalacaq. Bütün yeni qərarlar önümüzdəki şənbə günündən etibarən tətbiq ediləcək və ən az bir ay davam edəcək və bu müddət ərzində isə ölkə prezidenti Macron ümid edir ki, yetərincə insan vaksin ala biləcəklər. Hazırda Fransada 41 mindən çox yoluxma və 303 ölüm faktı var son saat ərzində, son 24 saat ərzində. İtaliya isə səhiyyə işçilərini məcburi peyvənd olunmasını tələb edir. İtaliyanın səhiyyə sistemində çalışan bütün əməkdaşlar COVID-19-a qarşı peyvənd almağa məcburdular. Bu barədə İtaliya hökuməti qərar verdi. Peyvənd olunmaqdan imtina edənlərin maaşlarının ödənməsi isə ilin sonuna qədər təxirə salına bilər. Bu qərarın verilməsinə isə əsas səbəb kimi göstərilir ki, İtaliya xəstəxanalarında çalışan və peyvənddən imtina edən tibb işçiləri arasında virusa yoluxma faktları aşkar edilib. Hökumət isə istəyir ki, mümkün qədər çox tibb işçisini qorusun. Pandemiya başladığından bəri ən ağır zərbələrdən alan ölkələrdən biri də İtaliyadır və bugünə qədər hazır ki rəqəmlərə baxanda görürük ki, 10 milyondan çox insan İtaliyada artıq peyvəndin ilk dozasını alıb. İsveç hökuməti də karantin qaydalarını təxirə salmaq niyyətində deyil. Bunu açıqlaması zamanı baş nazir bildirdi. Hazır ki, karantin qaydaları ən az mayın 3-ünə qədər davam edəcək. Ötən gün isə İsveçdə təxminən 8500 yeni infeksiyanın qeydə alındığı açıqlanıb. Bu isə o deməkdir ki, infeksiya sayı dekabr ayındakı infeksiya sayının səviyyəsinə yaxınlaşır. Və sonda, may ayında Rotterdamda Ahoy arenasında keçirilməsi planlaşdırılan Avroviziya mahnı müsabiqəsinə tamaşaçıların qatılmasına icazə verildi. Bunu müsabiqənin təşkilat komissiyası açıqladı. Komissiya Avroviziya mahnı yarışmasının 39 ölkədən olan iştirakçılarını geniş COVID tədbirləri və test proqramı ilə Niderlanda gətirməyi planlaşdırır. Müsabiqə çərçivəsində 9 tamaşa olacaq, yəni 6 məşq, 2 yarım final və final nəzərdə tutulur. Bunlardan yarım final və finalda hərəsində maksimum 3500 tamaşaçının iştirakına icazə veriləcək. Tamaşaçıların zala girişinə icazə verilməsi üçün onlar qapıda negativ bir korona testi nəticəsi göstərməlidirlər, buna məcburdurlar. Önümüzdəki həftələrdə isə festivalın təşkilat komissiyası 18-22 may tarixləri arasında tamaşaçıları necə qəbul edəcəklərini və bilet satışlarının necə baş verəcəyi barədə yeni bir açıqlama yayacaq.
Bax belə elə ki, Avropadan məndə olan ən son xəbərlər bunlar idi. Siz isə reala baxmağa davam edin, çünki ən real xəbərləri bizdən alırsınız. Hələlik.